Değerli vətənlər, hörmətli diktator TV izləyicilərə. Biz hər zaman deyirik ki, bu satqın xain Nəcməddin aradan mütləq və mütləq götürülməlidir. Mən sizə bugün Nəcməddin Sadıqovun Azərbaycan ordusuna elədiyi 5 şərəfsiz xəyanəti haqqında danışacağım. O xəyanət ki, ermənilərin qisasını alır. Bilirsiniz nə deməkdir bu? Ermənilərin qisasını alıb. Nə vaxtsa bizimkisə ermənilər, hansısa erməni əsgərin cəbərdir. Nəcməddin bugün onun qisasını bizim əsgərlərin öldürməsi ilə çıxıbdır. Və dəhşətli faktlar. 5 xəyanət Nəcməddin Sadıqov. Getdik. Deməli belə. Birinci fakt. 2016-cı ilin aprel ayında Raquf Orucov, tanıyırsınız. Qafqaz qartalı deyirlər buna. Bizim kəşfiyyatçımız. Allah rəhmət eləsin. Canavar kimi oğlan idi. Onu da Nəcməddin öldürüb gəlin deyəcəməyə. 2016-cı ilin aprel ayında Raqif Orucov döyüşdən qabaq Nəcməddinlə dalaşmışdı. Raqif onda spesnazda idi. Əməliyyat barədə bərk sporlaşmışdılar. Vəziyyət o həddə çatmış ki, Raqif ona demişdi, döyüşdən qaydan kimi sənin ağzının içindən atacam. Raqifin anasının məzarı Ağdamda işğal altında olan kənddə idi və Raqif hər il həmin kəndə gedib anasının qəbrini ziyarət edib qayıdırdı. Erməninin götündən də xəbəri olmurdu. Bunu Nəcməddin sonralar bilmişdi. Aprel ayında Nəcməddin aprel ayında Raqufu aradan götüzdürdü. Sonra milli qəhrəmanlığa namizədliyin siyahı təqdim olanda onun adının üstündən xətt çəkmişdi. Bəli, əməlli başçının Raquf da, Raquf Orucovdan Nəcməddinin satqınlığını, xəyanətkarlığını bilirdi. Onu hədə eləmiş ki, səni qaydan kimi öldürəcəm. Və ondan öncə Raquf onu aprel döyüşlərində öldürtdürdü. Və milli qəhrəman şeyinin üstündən də xət çəkmişdi. İkinci məlumat. Aprel döyüşündə bizim bir vertolyotumuz vuruldu Beyləqanda, Lələtəpə istiqamətində. Həmin vertolyotun vurulmasını şəxsən Nəcməddin təşkil etmişdir. Əmr vermişdi ki, qarşıda düşmənin strateji obyektləri var və iki vertolyotu ora göndərin. Vertolyotlar həmin istiqamətdə uçub baxmışlar ki, deyilən yerdə heç bir erməni obyekti yoxdur. Ratsi ilə mərkəzə məlumat vermişlər ki, burada deyilən obyektlər yoxdur. Biz təzi geri qayıtmalıyıq. Yoxsa düşmənin hava hücumundan müdafiə raketləri bizi vura bilər. Bu məlumatı Nəcməddinə məruz etmişlər. Lakin o vertolyotlara geri qayıtmağa icazə vermək əvəzinə əmr vermiş ki, daha da irəli uçsunlar. Vertolyotlar bir neçə kilometr uçandan sonra məlum olmuş ki, yenə də obyekt yoxdur. Növbət dəfə məruzə etmişlər ki, geri qayıtmağa icazə verin. Burada vertolyot hədəfi yoxdur. Nəcməddin yenə də irəli gedin, var demişdi. Bu zaman düşmənin hava hücumu bunu görüb bizim vertolyotu birini vurdular. Bunu Nəcməddin qəsdən elətdirmişdi. 2014-cü ildə Ağdamda vurulan erməni vertolyotunun qisasını almaq üçün. Bizimkilər 2014-cü ildə erməni vertolyotunu vurublar və onun qisasını Nəcməddin bugün ordumuzdan aldı. Üçüncü fakt. Aprel döyüşlərində düşmənin böyük bir qüvvəsinin yerini bizim pilotsuz uçan aparatlar təyin etmişlər. Nəcməddinə məruzə elədilər ki, həmin yerlərdə düşmən çoxdur. Oranı artilleri ilə vurulmalıdır. Amma Nəcməddin demiş ki, yox, ora spesnazı göndərin. Nəcməddinə deyiblər ki, ora spesnazı göndərmək təhlükəlidir. Hamısı qırılacaq. Çünki orada böyük bir qüvvə və texnika var. İcazə verin oranı bombalayaq. Artilleriya ilə. Nəcməddin demiş ki, yox, ora spesnaz getməlidir. Spesnazın bir qrupunu göndərdilər, hamısı getdi, pusquya düşdü, məhv oldu. Və bu da yenə də Nəcməddin bilə-bilə bizim o spesnazları qırdırdı. Dördüncü fakt. Aprel döyüşlərində spesnaz Talış kənddə erməniyə qabaqcadan satılmışdı. Erməni isə bizim spesnazdan iç kimi qorxurdular. Qorxduqları üçün tankların üstlərinə hücuma keçmişlər. Spesnaz rabitə ilə kömək istəmişdi. Lakin Bərdənin korpus komandiri Hikmət Həsanov, satqın şərəfsiz Hikmət Həsanov spesnazın verdiyi koordinatlara kömək göndərməmişdi və spesnazın 50-dən çox döyüşçü həlak olmuşdu. Ay, dəhşət. Spesnazın komandanı Hikmət Mirzəyev Hikmət Həsanovu vurmuşdu və şərəfsiz, sən mənim balalarımı öldürtdün demişdi. Hikmət Həsanov isə, mən nə edim, Nəcməddin Sadıqov icazə vermədi, kömək göndərmədi demişdi. Beşinci fakt.
Aprel döyüşlərində Spesnazın başına pul erməni tərəfindən pul qoyulan ən say seçmə oğullarını talışa göndərlər və bu səhədə Nəcməddin vermişdi. İminlə filan kəslər talışa girsinlər. Həmin uşaqlar da erməninin qorxulu yuxusu olan uşaqlar idi. Bir sözlə, Spesnazın qaymaqlarını erməninin əlinə verib Nəcməddin öldürtdürdü qəsdən. Bilirsiniz nəyə bənzəyir bu? Bizim o vaxtı vertolyotumuz vurulan Rusiyanın müdafiə naziri vertolyotdan minməli olan adamların siyahısını göndərmişdi Azərbaycan. O siyahədə İsmət Qayıbov, Osman Mirzəyev və s. qeyrətli oğullarımız var idi. Apreldə də Rusun tapışırığı ilə Nəcməddinin əsas oğulların siyahısını tərkib edib qabağa verdi və satdırdı, öldürtdü. Bəli, gördünüz Nəcməddin Sadıqovun xəyanəti, 5 xəyanətini gördünüz. Göz görə bizim spesnazdakı canavar kimi oğlanları qəsdən öldürtdürüb və həmin o spesnazı göndərtdiyi həmin o yerləri də özü verib Erməniyə vurdurtdurubdur. Polad Həşimov da Nəcməddin Sadıqov xaini koordinatını verib öldürtmüşdür. İlqar Mirzəyevdən, polkovnik İlqar Mirzəyevdən biri yedə. İndi, ay millət, sizə sual verirəm. Nəcməddini öldürməyin zamanıdır, yoxsa yox? Nə vaxtdır? Nə qədər ki, Nəcməddin Sadıqov bu ordunun başındadır, hələ biz, nəinki spesnazı, ümumiyyətlə, Azərbaycan ordusunda canavar kimi oğlanları itirəcək. Bəyənin paylaşın bu dəhşətli faktı, hamı bilsin. Mən Azərbaycan yeri ordusunda xidmət edən şərəfli zabitlərdən səslənirəm. Dərhal Nəcməddini harada gördünüz, aradan götürün. Və yenə yadıma bir şey düşdü dostlar. Bu məlumat bundan öncə gəlmişdi. Nəcməddin Sadıqovun qara siyasında daha bir neçə general var. Və onlardan biri şərəfli namuslu xüsusi təyinatların komandanı Hikmət Mirzəyevdir. Bax, onu aradan Mayıs Bərxudarov və Hikmət Mirzəyev, bu ikisi Nəcməddin öldürtdürəcək və bu gündə müharibə planlayır. Saxta müharibə planlayırlar. Və saxta müharibədə bu ikisini də Nəcməddin aradan götürüləcək. Necə ki, Polad Həşimovu götürdülər. Bəyənin paylaşın.